Rasimlə ayrılan Xuraman haqqında tükürbədən faktlar. Obrisi otaqda, demək, bir şikəst qız olub. Sənin bacındır. Nəhayət ki, Məhəmmədə göndərilən qutu açılacaq. Bu qutunu canlı yayıma kim göndərib? Elgizlə izlədə növbəti xeyriş. Bu dəfə kimin ulduzu parlayacaq? Bugün Elgizlə izlə. Verilişin sponsoru Final yağları, Artex gelləri, Argan Vita şampunları və Bioslim çaylarıdır.